günler yukarıda ölmeye sandı. Özün de bilmirsen necə ölürsen. Səhər tezden eşidirsen əzandı. Yuxuda zəkirmişcə ölürsən. Bir göz qırpımında qurtulur canın. Ruhum bədənindən uçur quş kimi. Əlində qalmırsan dərdin dərmanın. Dərdə də salmırsan evdə heç kimi. Kim deyir yuxuda ölmək asandı? Kim bilir necədir yuxuda ölmək? Bəlkə də ən böyük dərd də əzabdır. Ən pis işkəncədir yuxuda ölmək. Bir göz qırpımında yuxuda bəlkə illərcə belində daş daşıyırsan. Nəfəsin kəsilir axırda bəlkə ömrünü daşlara bağışlayırsan. Bir göz qırpımında yuxuda bəlkə cəllad baltasıyla üzülür başın. Orada qızıl qanın axanda bəlkə yastığa süzülür orada göz yaşın. Yuxuda ölməkdən rahat əcəl. Bu da bir yalancı təsəllidir mi? Görürsən yuxuda səni boğan əl düşmən əlidir mi? Dost əlidir mi? Nədir bir canlı ömrə son qoyan? Beyni axıb sızan bir damla qandı. Kimdir qəbrin üstə ən bərk ağlayan? Bəlkə də yuxuda səni boğandı. Gecə qorxu çökər yuxumuza da. Tərpənər kiminsə qara kölgəsi. Bəlkə hasar çəkək yuxumuza da. Heç kəs yuxumuza girə bilməsin. Bəlkə heç yatmayaq hər yatanın da. Əgər oyanmamaq qorxusu varsa. Bəlkə heç yatmayaq ömrün sonunda. Onsuz da bir əcəl yuxusu varsa. Ancaq yuxun gəlir. Görürəm elə. Daha yavaş-yavaş yumulur gözün. Yat. Sabah oyanmaq ümidiylə. Yuxun şirin olsun. Uyu, əzizim.